Bir gün balaca Damla anası Buludla birlikte semada yellənirdi. Onlar küləyin yüngül mehində o tərəfə, bu tərəfə süzür, sevinç içində bir-birini qucaqlayırdılar. Ana Bulud dedi: "Gözəl Damlacığım, biz yerə düşəndə əlimi buraxma. Birlikdə düşək, birlikdə də qayıdaq." Damla anasını bərk qucaqladı. "Yaxşı anacan, amma çox qorxuram ki, yeni səndən ayrı düşərəm. Keçən dəfə də külək məni çox uzağa aparmışdı." Ana Bulud gülümsədi. "Qorxma, səni qucağımdan yerə qoymaram." Onlar səmada sakitcə yellənirdilər. Külək sanki onlara laylay deyirdi. Damla ana Buludun qucağında mürgüləyirdi. Birdən ildırım şaqqıldadı. Buludlar bir-biri ilə toqquşdu və yağış yağmağa başladı. Damla qəfil anasının qucağından ayrılıb çox uzağa, taxıl zəmisinə düşdü. "Ana, ana!" deyə qışqırdı. Amma anası cavab vermədi. Bu vaxt bir qarışqa buğda dənəsini götürüb tələsirdi. Damlanı görüb dedi: "Nə etdin sən? Torpağı islatdın, ayağım sürüşür." Damla gülümsədi. "Mən olmasam heç bu buğda cücərməz." Qarışqa biraz fikirləşdi və səhv etdiyini başa düşdü. Damla isə soruşdu: "Mənim anamı görməmisən?" "Yox, səmaya bax, bəlkə oradadır." Damla göyə baxdı, amma anasını görmədi. Elə bu vaxt günəş çıxdı. Onun istisi ilə Damla buxara çevrilib səmaya qalxdı. "Ana, hardasan?" deyə səsləndi, amma yenə cavab gəlmədi. Biraz sonra buludlar yenə toqquşdu və Damla yenidən yerə, bu dəfə meşəyə düşdü. Orada bir pələng bir ceyranı tutmaq istəyirdi. Damla tez pələngin ayağının altını islatdı. Pələngin ayağı sürüşdü və o dərəyə yuvarlandı. Ceyran isə qaçıb xilas oldu. Ağacın başındakı bir quş dedi: "Çox xeyirxah Damlasan sən." Damla sevindi, amma yenə soruşdu: "Mənim anamı görmədin?" "Yox, görmədim." Damla yenə yoluna davam etdi. Meşənin gözəlliyi onu sevindirsə də, o yalnız anasını axtarırdı. Bir palıd ağacının başına çıxıb günəşə dedi: "Nə olar, məni göyə apar anamın yanına." Günəş gülümsədi: "Mən səni buxarlandıraram, amma deyəsən anan dənizə düşüb." Sonra günəş isti şəfəqlərini dənizə tərəf göndərdi. Dəniz suyu buxarlanıb səmaya qalxdı və nəhayət ana bulud da göyə qalxdı. Damla ilə ana bulud bir-birini görən kimi sevincdən qucaqlaşdılar. Onların gülüşü bütün səmanı bürüdü. Günəş də sevinərək isti şüalarını yer üzünə səpdi. Beləcə Damla anladı ki, təbiətdə heç nə itmir. Hər damla yenə öz yolunu tapır.